Ukraynanın paytaxtı Kiyevdə bir qrup azərbaycanlı hücuma məruz qalıb. Media postun məlumatına görə hadisə mayın 28-də axşam saatlarında bazarların birində qeyd alınıb. Nəticədə Əli Verdi və Fikrət Məmmədov qardaşları, eləcə də daha bir neçə azərbaycanlı polis geyimində olan naməlum şəxslər tərəfindən döyülüblər. Yaralı azərbaycanlılar Kiyev şəhər travmatologiya mərkəzinə yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.